Ermenistanın tert.am nəşri, Armnews telekanalı və Armnews FM radiosunun daxil olduğu Karyak media şirkəti fəaliyyətini dayandırır. Bu barədə media şirkətinin qurucularından olan Samuel Farmanyan məlumat verib. Farmanyan Karyak media ilə əməkdaşlıq və satın alma ilə bağlı müxtəlif təkliflər edildiyini, lakin həmin təklif verənlərin şirkətin siyasətinə əməl etmədiyini deyib. Buna görə də uzun müddət fəaliyyətimizi necə davam etdirəcəyimizlə bağlı çətin qərarla üzləşdik. Bu müddət ərzində siyasi qüvvələrdən müxtəlif əməkdaşlıq təklifləri alsaq da, prinsiplərimiz fərqli idi. Ümumi neytrolluq, ictimai rəy, siyasi oyunçuların passivliyi bizə başqa seçim vermədi. İndiki formatda və hazırki alətlərlə işləmək ilk növbədə bizim üçün yanlışdır deyə Samuel Farmanyan qeyd edib O həmçinin şirkətin satışı ilə bağlı bir neçə variantı müzakirə etdiklərini, lakin ortaq razılıq əldə edilmədiyindən Karyak Media şirkətini və qurumun daxilində olan sayt, televiziya kanalı və radionu bağlamaq haqqında qərar qəbul etdiklərini deyib.